YouTube kanalımıza abone olun. Bakı metropoliteni GSC metroda gidiş haqqının artırılmasıyla bağlı hələlik tarif şurasına müraciət etməyib. Yeni Avaz.com xəbər verir ki, bunu trendə açıqlamasında qurumun mətbuat xidmətinin rəhbəri Bəxtiyar Məmmədov deyib. O bildirib ki, hələlik bununla bağlı heç bir müraciət yoxdur. Bilirsiniz ki, metroda gediş haqqının tənzimlənməsi tarif şurasının səlahiyyətindədir. Bakı metropoliteni gediş haqqlarını tənzimləmək səlahiyyətinə malik deyil. Bakı metropoliteni isə hələlik bununla bağlı tarif şurasına müraciət etməyib. Qeyd edək ki, sonuncu dəfə Bakı metropolitenində gediş haqqı 2018-ci ilin avqustun 1-dən artırılıb. Metroda bir gediş üçün 30 qəpik müəyyən olunub. Həmin qərara qədərsə metroda gediş haqqı 20 qəpik idi.